Salam aleykum hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Necəsiniz? Hanımlar, mən mütəkkədir bu. İçərisin yununu tökdüm, diddim. Çünki bəzi xanımlar yazırlar ki, gənc xanımlar yazırlar ki, mütəkkəni necə düzəldirsiniz? Bəs bizə onu göstər. Mən də onlara söz vermişdim ki, göstərəcəm. Düzdür, mənim mütəkkələrim təmizdirlər. Yəni, bu il onları tökmədim. Ancaq istəyən xanımlar üçün, izləyicilər üçün, yəni mütəkkənin birinin yununu tökdüm, üzünü mitilini yudum, dedim doldurduğum zaman onlara göstərim. Xanımlar, deməli biz mütəkkənin içərisində yunla istifadə edirik. Belə baxanda çox görünür, ancaq burada 1 kilogram yun var. Yəni, mütəkkənin ölçüsünə görədir də. Sizlər mütəkkəni bundan daha uzun edə bilərsiniz. Bundan da balaca yox, bundan uzun edə bilərsiniz. Yəni, parçaya görə yun da gedir içərisinə. Bunun uzunluğu, xanımlar, deməli, 70 santımdır. Yəni, siz 80 santım götürə bilərsiniz. Çünki qatlanır da burada, manjet verilir, içərisində belə biz ip deyirik, sap deyirik, keçirtmək üçün. Yəni, 75 santim yetərlidir. 75 santim götürə bilərsiniz, əgər mənim yəni, mütəkkəmdən istəyirsiniz sizə. Yəni, hazır formasını da göstərəcəm sizə. 75 santim uzunluğu parçanı götürürsünüz, 5 santim qatlanmağa gedir, 70 santim uzunluğu qalır. Eyni də xanımlar, yəni parçanın enində nə qədər götürürsünüz, parçanın eni də haradasa 36 santım, yəni hazırı da 40 santım. Yəni o da tikişə gedir, görürsünüz, bu tərəfdən, bu tərəfdən tikilib. Qeyd edəcəm, videonun açıqlama bölməsində də qeyd edərəm ölçülərini. Deməli, uzunluğu 75 santım, qatlanmağa da gedəcək, eni də 40 santım. Tikiş boyu deyirik də, yəni tikiş boyuna getdikdən sonra haradasa 35-36 santım qalacaq. Bu da belə xanımlar, ancaq bəzi xanımlar da yazır ki, hansı ki mənim mütəkkələrim olan videom var, çoxdan paylaşmışam onu. Həmin videonun altında da bəzi xanımlar yazırlar ki, siz mütəkkəni düzgün, yəni belə də hazırlamamısınız, düzətməmisiniz. Xanımlar, mən iddia etmirəm ki, mənim mütəkkəm yəni ən gözəl formada olan mütəkkədir. Yəni, hər bölgə ola bilsin ki, özünə məxsus hazırlayır, özünə məxsus formada yəni, mütəkkələri hazırlayırlar. Yəni, nənələrimizin vaxtından qalıb bu, qədim bizim adətlərimizdəndir mütəkkələr. Babalarımız, nənələrimiz hər zaman mütəkkəni, yəni arxalarına oturduqlar zaman belə də qoyarmışlar, biz tərəfdə dirsəklənmək deyirlər, qollarının altına qoyarmışlar. Yəni ki, qədim zamandan bu mütəkkələr var, yəni uzun zaman var. İndi mən bilmirəm bu mütəkkələrin, əslində biz mütəkkə demirik buna, biz tərəfdən, Naxçıvan tərəfdə elə buna yastıq deyirik. Yastıq deyirik, indi mən mütəkkə deyirəm ki, anlaşılsın. Mən bilmirəm, yəni onun orijinal forması necə olur, ya necə. Sadəcə olaraq, mən gözümü açıb görmüşəm ki, mənim anam bu formada edir. Biz rayonda yaşamışıq, kənddə yaşamışıq. Yəni, rayon yerində daha çox istifadə olunur da, rayon yerində indi yox, əvvəllər insanlar yerdə daha çox oturardılar, üzr istəyirəm uzanardılar, o zaman istifadə olunurdu. Gözümü açandan anamla, bacılarımla bu cür görmüşəm, mən də bu cür edirəm. Nə dərəcədə düzgündür, düzgün deyil, bilmirəm. Bir də ki, burada nə düzgün, ya düzgün olmamaq. Hərə öz istəyini uyğun, öz xoşuna gələn formada düzəldir də. İndi mən düzəldəcəm, yəni göstərəcəm. Əgər istəsəniz, xoşunuza gəlsə, siz də edərsiniz. Güya ki, mütəkkənin bu hissəsində, görünən hissəsini düz eləmirəm. Düz deyir, həmin xanımlar düz deyir. Bəzi bölgələrdə mən görürəm, mütəkkənin bu hissəsində parçanı artıq qoyurlar və o parçanı da buradan belə sıxırlar və o belə, necə deyim, belə lenta kimi sallanır. Biz məsələn elə sevmirik, elə etmirik. Bu da belə. Xanımlar, bu mitili deyir, mən yunu doldururum mitilə, mitilin, yəni ağzını bağlayım, tikim, sonra üzünə keçirtdiyim zaman, yəni elə üzü də mitilin formasındadır da, onu da sizə izah edəcəm. Mən yunu doldururum içərisinə.
Bunu yaxşı-yaxşı didmişəm. Xanımlar, yunun hamısını yastığın mitilinə doldurdum. Ağız hissəsini də sancaq vasitəsilə ip keçirdim, sıxdım. Sizə göstərmədim ki, uzun olmasın video, çünki yastığın üzünü keçirdiyim zaman, yəni onun da baş hissəsini o cür edəcəm, onu o zaman göstərəcəm sizə. Belə ola bilsin, sizə dik görünür. Yəni elə bilərsiniz ki, içində yun çoxdur, bərkdir. Xeyr, xanımlar. Necə ki, döşəyi təzə saldığımız zaman belə hündür dayanır, tüklədim yəni kabarıq dayanır, yəni yastıq da ona görə elə dayanır. Zamanla istifadə olunduqca yatacaq. Hələ zamanla sonra elə gəlir insana ki, içərisində yun azdır. Çünki yun yapışır, insana elə gəlir. Bu belə xanımlar, indi bu üzüdür də, üzünün tərs tərəfidir. Bu da o cür xanımlar. Deməli, qatlanır parça, tikilir, amma orta hissəsi qalır. Buradan da yer qoyulub ki, buradan da yer qoyulub ki, yəni ipi keçirtməyə, sancağı keçirtməyə, onu sıxmağa. Mütəkkənin, yəni bu üzünün aşağı hissəsi görürsünüz, adi parçadır. Adi parçadır, qatlanıb, gəlib, buradan da parça manjet olunub. Bəs biz bunu necə edəcəyik ki, bu belə sıxılsın, formalı dayansın? Onu bu cür yorğan sırdığımız iynə vasitəsilə xanımlar. Balaca iynə ilə ona görə etmirik ki, balaca iynə axı bu sap olmaz. Geyimlərimizi tikdiyimiz zaman istifadə etdiyimiz saplar da, yəni nazikdir, burada qırıla bilər. Neynirik? Elə parçanın düz baş hissəsindən bu cür xanımlar. Gedirik. Sonra sapı belə sıxacağım, bağlayacağım. Bu forma alınacaq. Mütəkkənin baş hissəsindəki forma alınacaq. Yəni mən belə görmüşəm anamda, bacılarımda. Xanımlar, indi mən bu mütəkkəni biz daha doğrusu yenə qeyd edirəm. Biz buna yastıq deyirik, mütəkkə demirik. Hər kəs anlasın deyə, yəni mütəkkə deyirəm. Bunu tam bitirib sizə göstərdikdən sonra yastıqlarım var idi. 50-nin 73-ü olan yastıqlarım var idi. Sintifon. Onları yudum. Yəni dayana bilmədim, yudum. Keçən dəfə özümüz istifadə etdiklərimizi yudum. Balalarımın özümüz istifadə etdiklərimi yudum. Yəni qonaq üçün olanı yumadım ki, qonaq ayda ildə bir dəfə gəlir. Yəni yumağa gərək yoxdur. Ancaq dayana bilmədim, yudum. 2 gün öncədən yudum, qurutdum. Xanımlar sual vermişdilər ki, keçən dəfə mən özüm yuyanda sual vermişdilər ki, bəs biz yuyuruq, yəni yığışır içinə də, belə deyək, kütləşir, yumurlaşır, qalır. Bəs onu necə eləyək? Hətta bir xanım dedi ki, mən yastığımı atdım, getdi. Mən həmin zaman, yəni həmin videoda göstərmədim, həmin hissəni çəkməmişdim. Sadəcə, yəni izah etdim, dillə, sözlə izah etdim ki, bəs yunu necə didiriksə, onu da o cür didirik. Mən yəni illər öncədən maşında yumurdum ki, bir neçə ildir maşında yuyuram sintifon yastıqları. Onları da əlimlə yuyurdum, həyətə yun kimi sərirdim, yəni bir nəyisə üzərinə sərirdim, quruyurdu, sonra mən onları didirdim. Yenə diddim, amma həmin sizə göstərmədim, sadəcə izah etdim. Ancaq görürəm ki, yenə xanımlar gördünüz, kəsdim, sıxdıq, indi bağlayırıq. İndi yenə xanımlar sual verirlər ki, bəs onu necə edirsiniz, necə edirsiniz? Ola bilsin ki, çox güman ki, yəni əvvəl sualı verən xanımlar deyillər. Çünki mən axı izah etdim. Ola bilsin yeni gələn izləyicilərdir, ola bilsin digər izləyicilərdir ki, videonun həmin hissəsini izləməyiblər, mənim izah etdiyimi eşitməyiblər. Əlbəttə ki, insanların işi gücü var, bütün günü mənim videomu, yəni əvvəlindən sonuna izləməyəcəklər ki. Mən də həmin xanımlara, yenə sual verən xanımlara, yəni görsünlər deyə, fikir olsun deyə, 2 gün öncə yuduğum yastıqları diddiyim zaman, yəni çəkdim kameraya, dedim xanımlara göstərərəm. Həmin o mütəkkənin başındakı
Yəni baş hissəsindəki forma alınır. İndi nəyəcəm? Bu sap ki kesildiğimiz, ip kesildiğimiz hissə var. Nə qədər olmaya biraz oradan görünür. Yəni onu yastığın içəri tərəfinə. Bu cür. Edəcəyik ki, yastığın yəni bağlı hissəsi düşsün bu tərəfə. Burada da yenə sıxanda azacıq görüntü olsa da, yəni buradan yun falan görünməsin də, yəni o niyyətlə. İndi bu yastığı bitirin. Həmin o yastıqları ki, sintifon yastıqları ki yudum, necə diddim. Yəni birini didməsini göstərirəm də xanımlara. Xanımlar. Bu da yəni mitili göstərdiyim kimi parça gəlir, buradan tikilir, buradan yer qoyulub xanımlar. Adi sancaq, yəni yenə yorğan sırdığımız ipdən. Burada yer olmalıdır. Həmin bu manjetin içi boşdur da. Buradan sancağı keçiririk, yəni mitili ucur etdim. Sancaq vasitəsilə xanımlar çox rahat. Bilmirəm, yəni başqa xanımlar necə edir, onu bilmirəm. Yəni biz belə edirik. Aha, sancaq gəldi, bu tərəfdən çıxdı. Yəni digər tərəfə də nəzarət etməliyik ki, sap içəri getməsin. Cür xanımlar sıxırıq. Məndə bu cür 10 ədəd var. Mütəkkiyə. Lazım olur da evə. Məclislərdə lazım olur. Elə belə biz tərəfdə yəni biz sevirik yerdə oturmağı. Yəni, qohumlarım bizə gələndə, qardaşlarım, bacım uşaqları, qardaşım uşaqları də yaxın insanlar. Xanımlar deyilə döşəkçələrini inirsiniz. Döşəkçələri belə yerə atırlar, mitəkkəni də qoyurlar, belə özü istəyirəm, belə yəni uzanan kim olurlar, dayanırlar. Mitəkkə rahatlıq üçün də insanın, ümumiyyətlə yastıq nədir? Yastıq insanın rahatlığını təmin edir, insanın bədəninin rahatlanması üçün, istirahat etməsi üçün bir növü dayaqdır. Yastıq odur. Yəni, yastığın mənası yəni odur. Alimlər o cür verirlər ki, izah verirlər ki, insanın bədəninin istirahat etməsi üçün yastıq dayaqdır. Ona görə də yataqlarımız, yastıqlarımız son dərəcə rahat olmalıdır, təmiz olmalıdır. Ki insan yəni rahatçılığını orada yəni ala bilsin. Allah Taala gecəni insanlara dincəlmək üçün qərar vermişdi. İnsanlar da bütün gün işləyirlər, çalışırlar, vuruşurlar. Yəni axşam insan yeri rahat olmalıdır, yatağı rahat olmalıdır, yastığı rahat olmalıdır ki insan rahat yuxu yata bilsin. Belə xanımlar hazırladım bu cür. İstifadə olunduqca da yatacaq.
Xanımlar, bunları balam alıb mənim üçün, böyük oğlum alıb mənim üçün. İndi sizlərə göstərəcəm və videomu sonlandıracağım. Çox qısa danışacağım, istəmirəm ki videom uzun olsun. Allah Taala hər kəsə xeyirli övladlar nəsib etsin. Allah Taala hər kəsə əməl salih övladlar nəsib etsin. Kimin övladı yoxdursa Allah Taala tezliklə onları sevindirsin. Bir şirin payla, bir övlad payı ilə onları sevindirsin. Bütün evlərdən körpə səsi gəlsin. Və hər kəsə, övladı olmayanlara da xeyirli övlad nəsib etsin. Övladı olanların da övladlarını xeyirli övladlardan qərar versin Allah Taala. Amin. İnşallah. Xanımlar, bu fendi balam mənim üçün alıb, buranlandır. Mənim fenim xarab olmuşdu, ona görə mənim üçün alıb gətirib. Dünən oğlum evdə idi, istirahət günü idi, öz üçün alışverişə çıxmışdı. Mənə də dedi, sənin də özümdən aparım, mən getmədim. Mənə fen alıb gətirdi. Bir də xanımlar zəng elədi ki, mama, məşrəm olun, deməli, qabağındayam, nə istəyirsən sənin üçün alım. Dedim, balam, təzə almışam da, heç bir şey istəmirəm, çox sağ ol. Dedi, yox, dinən bir şey alıb. Özü də xanımlar, mənim o oğlumun bir sözü var. Məsələn, tez-tez mən hədiyələr alır, o sevir ümumiyyətlə hədiyə almağı. Deyəndə ki, mama, nə istəyirsən alım? Deyirəm, yox, balam, heç istəmirəm, heç istəmirəm. Onda mənə deyir ki, yaxşı, naz eləmə, nə istəyirsən, naz eləmə, yaxşı, naz eləmə. Dedim, yox, balam, həqiqətən istəmirəm, hələ təzə almışam. Yenə də gördüm, əl çəkmir. Dedim, özüm haçan çıxaramsa evdən, onu da alaram. Sən nə bilirsən, mənə nə alasan? Dedi, yox, sən deyirəm, mən alım da, mən istəyirəm, özüm sənə nə salım, gətirim. Gördüm, əl çəkmir. Dedim, yaxşı, onda get ədviyyatlar, ədviyyat qabları olan tərəfə. Dedim, xanımlardan soruş, göstərəcəklər. Dedim, orada şəkillərini çək mənə yolla, mən baxıb deyim sənə. Əslində, bunların balacasını istədim, xanımlar. Keçən dəfə də bundan almışdım, 3 manata. Bunların balacalarını 2 manat 70 qəpiyə idi. Dedim, 6 dənə ondan alım. Şəkilini çəkdi, gördüm, balaca da var. Dedim, 6 dənə ondan istəyirəm. Dedi ki, bəs soruşdu xanımdan, dedi ki, 2 ədəd qalıb. Ona görə dedim, eyb yox, elə bundan al. Balam 6 ədəd alıb gətirib mənim üçün xanımlar. Heç yumamışam. Dedim, sizə göstərim. İndi bunları da yuyacam. İnşallah hamısını bir yerdə, yəni içlərinə nə yerləşdirərəmsə, çəkib sizinlə də paylaşacaq. Bu qədər xanımlar bugünlükdə. Mən sizinlə sağollaşıram. Yeni videolarda görüşərik. Sağ olun, Allah amanında qalın.